Bakı Tenis Akademiyasında Dünya Tenis Turu çərçivəsində W15 Baku yarışı keçirilir. Mükafat fondu 15 bin dolar olan turnirdə Azərbaycanla yanaşı Qazaxıstan, Özbekistan, Hindistan, Avstraliya, Niderland, Rusiya, Belarus, Latviya, Litva da daxil olmaqla ümumilikdə 14 ölkədən 64 tenisçi mübarizə aparır. Tenis üzrə milli komandamızın çalışdırıcısı və turnirin təşkilatçısı Yalçın Manaflı beynəlxalq yarış barədə ümumi məlumat verib. O, qarşıda daha bir neçə mötəbər turnirin keçiriləcəyini vurğulayıb. Ümumilli liginin 100 illiyinə bağlı bizim 7 həftə yarışlarımız davam edəcək. 12 yaş oğlanlar, qızlar, sonra arxanca gələcək 14 yaşlar, 16 yaşlar və 18 yaşlarla biz bu bizim seriyamızı bitirəcəyik. Yəni ki, tenisdə nə yaş qruplar var? Biz bu il bütün yaş qrupları keçirdirik və inanıram ki, bizim də idmançılarımız obrusu yaş qruplarda da öz sözünü deyəcək və qəşəng nəticə göstərəcək. Yalçın Manaflı bu cür nüfuzlu yarışların paytaxtımızda təşkil olunmasının ölkədə tenis olan marağı artıracağını bildirib. Sözsüz ki, bizim tenisin inkişafına da bu təkan verir və gənc idmançılar gəlir bu yarışlara baxır və baxıb sözsüz ki, bir var televizorda baxasınız, bir də var canlı baxmaq və ondan sonra maraq da artır tenisdən. Bugün beynəlxalq yarışda 8-də 1 final mərhələsinin oyunları keçirilib. Maçlardan ən maraq doğuranı əsən Azərbaycanlı olan, lakin Niderlandı təmsil edən Michel Cahangirova ilə Böyük Britaniyalı Abigail Amos'un dueli olub. İlk setdə rəqibinə cəmi 3 game verən Cahangirova ikinci setdə 1-6 məğlub olub. Üçüncü set tie-breakə kimi uzanıb. Burada daha dəqiq oynayan Michel Cahangirova qələbə qazanıb. O təəssüratlarını CBC Sport'a bildirib. Oyun həqiqətən çətin keçdi. Neçə saat davam etdiyini bilmirəm. Çox yoruldum. Rəqibim çox güclü idi. Düşünürəm ki, Azərbaycanı təmsil etməyim yaxşı olardı. Burada qadın tenisçilərin çox olduğunu düşünmürəm. Ona görə də bu ölkəni təmsil etməyim möhtəşəm olardı. Əsas hədəfim reytingimi yüksəltməkdir. Ümid edirəm ki, üzərimdə işləməyə davam edərək daha yaxşı çıxış edərəm. Qeyd edək ki, turnirə avqustun 27-sində yekun vurulacaq.